Salam əziz izləyicilər. Bu gün atlı spagetti hazırlayırıq. İlk olaraq bibər, pomidor, bunları kiçik kub şəklində doğrayırıq. Həmçinin kartofu, soğanını və toyuq filəsini də kiçik kublar şəklində doğrayırıq. qovradıqdan sonra qazanımıza biraz yağ əlavə edirik. Daha sonra soğan əlavə edib biraz qovururuq. Biraz qovrulduqdan sonra ədviyyatları əlavə edirik. Ədviyyatlar zövqə görədir. Biz duz, istiot və sarçəfdən istifadə etdik. Və biraz qovururuq. Qovrulduqdan sonra üzərinə pomidoru əlavə edirik və biraz qarışdırdıqdan sonra pomidorlo soğanım bir-birinə tam həll olması üçün biraz bişiririk. Bişirdikdən sonra bibərəri əlavə edirik. Bibər də biraz bişir və bibər də biraz bişdikdən sonra artıq kartof əlavə edirik. Biraz quru olduğunu yəqin ki görürük və biraz su əlavə edirik. daha sonra ət əlavə edirik. E, ardıcıllığı biz belə elədik. Təbii ki, siz ardıcıllığı başqacür də eləyə bilərsiniz. Pomidor, soğan, sonra ət, sonra kartof əlavə eləyə bilərsiniz. Amma belə çox dadlı olur, mütləqsinin. Və bu da artıq ətli sousumuz hazırdır. Qaynamış suya biraz duz əlavə edirik və biraz da yağ əlavə edirik. Yağ əlavə edirik ki, spagettilər bir-birinə yapışmasın. Daha sonra spagettələrimizi əlavə edirik. Spagettələr yumşaldıqdan sonra biraz qarışdırırıq. Və artıq hazırdır. Spagettələr bişdi, süzürük. Və nəticədə çox möhtəşəm ətli spagettimiz hazırdır. Mütləq sınayın. Sınayin hər bir kəsənin nuş olsun. Sağ olun.